Pandemiya dövründə 11 modul tipli xəstəxananın açılması və çarpayı sayının 4100-ə çatdırılması dövlətin mövcud şəraitə verdiyi çevik reaksiyanın göstəricisidir. Azərbaycan üzrə 45 laboratoriya məhz COVID-19 virusunun aşkarlanması üçün fəaliyyətini davam etdirir. Ölkə üzrə 900 mindən çox testin keçirilməsi isə xəstəliklə mübarizədə görülmüş işin miqyasından xəbər verir. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü, millət vəkili Müşfiq Məmmədlinin sözlərinə görə, modul tipli xəstəxanaların vaxtında qurulması ən çətin anda vətəndaşların köməyinə çatdı. Ümumiyyətlə, modul tipli xəstəxanaların qurulması, mən xatirinizdədirsə, Azərbaycanda koronavirus infeksiyası ilə yoluxmanın sayı ikili rəqəmlərdə olarkən modul tipli xəstəxanaların sürətlə qurulmasına başlanıldı. Mən sosial şəbəkələri təqib edərkən və ümumiyyətlə bəzi analitiklərin də fikirlərinə diqqət edərkən fikir verirdim ki, bəzi şəxslər modul tipli xəstəxanalarında olan bu qədər çarpayının gərəkli olacağını sorğuluyurdu. Lakin həqiqətən sonrakı proseslər onu sübut etdi ki, xəstələrin sayındakı artım, səhiyyə sisteminin üzərinə düşən yük, bəzən həqiqətən də xəstələrin kütləvi şəkildə xəstəxanalara müraciət etməsi və yaxud yardımla çatdırılması müəyyən bir problemlərin meydana çıxmasını, təbii problemlərin meydana çıxmasını bir də göstərdi. Sonrakı zaman da onu göstərdi ki, həm xəstələrin sayının idarə olunmasında, həm müalicədəki alınmasında, həm də səhiyyə sisteminin üzərinə düşən yükün çaldılmasında modul tipli xəstəxanaların mühüm rolu oldu. Mən burada bir də qeyd eləyərdim ki, ehtiyat addımlar olaraq bəzi idman mərkəzlərinin ayrılması, yeni klinikanın böyük çarpayı potensialının bu olması, bütün bunlar hər biri bir damla şəklində səhiyyə sistemimizi güclənləşdirdi və insanlarımıza model olaraq bizim göstərdiyimiz xidmətin daha da çevik və daha dinamik üsullərdən də yüksək tibbi xidmətin göstərilməsində bir bizə yeni bir stimul verdi və Azərbaycan koronavirusla mübarizədə atdığı addımlarda örnək ölkə olduğunu bir daha sübut etdi.